Payız çöhrəsində yazdı 44 gün kitabını varaqlayıram. Şeirləri oxuduqca fikirlərim açılanır, şairin haqq səsini duyur, vətən harayını eşidir, qələbə zəfərini yaşayıram. Halal könüldən çeşmə kimi çağlayan misraları oxuduqca, sözün məsuliyyətini hiss edən, sözün şərəfini çiyinlərində sevgi ilə daşıyan bir şair canlanır gözlərimin önündə. Ədəbiyyat aləmində kifayət qədər tanınan və sevilən Tapdıq Əlibəylinin şeirlərini, yaradıcılığını təhlil etmək, dəyərləndirmək deyil məqsədim. Payız çöhrəsində yazdı 44 gün kitabı ilə bağlı düşüncələrimi bölüşmək istəyirəm sadəcə. Əvvələn onu deyim ki, çox dəqiq və uğurla ad seçib kitabına Tapdıq Əlibəyli. Adın özündə poeziya var, musiqi var. Payız fəslində yazı görmək, yazı hiss etmək şair fəhmidir. Payız həm ilin, həm də fəsillərin hesabatıdır. Bəhrəsi ilə, barı ilə, insanlara bəxş etdiyi halal varı ilə. Payız fəsillərin ən müdrikidir. Qış gecələrinin nağıllarından, yazın gül çiçəkli çal çağırından, yayın qızmarından yoğrulub payız. Bu kitab da ömrünün payız çağını yaşayan Tapdıq Əlibəylinin vətənə, torpağa, oxucularına hesabatıdır. Müdrik bir axsaqqalın demək istədikləridir, nəsihətləridir, öyüdüdür. Baş verənlərə şair fəhmi ilə verdiyi dəyərdir, qiymətdir. Şeirləri oxuduqca misralar mənə o qədər doğma, o qədər səmimi və işıqlı gəlir ki, əcaba, bu doğmalıq, yaxınlıq hardandır görəsən? Nə vaxtsa oxuduğum bir fikir yadıma düşür. Şairi tanımaq, duymaq üçün gərək gedib onun vətənini görəsən. Axı ikimiz də eyni yurdun, eyni bölgənin, eyni torpağın, cənublu şimallı Azərbaycanın göbəyində yerləşən yardımlının evladlarıyıq. İllərdir yazır, yaradır Tapdıq Əlibəyli. İstedadlı şairdir. Tanrıdan payı olan şairdir. Könlü doğma yurda, ana torpağa məhəbbətlə köklənmiş bir şairdir. Bürüsə də duman çən Qarabağı, zəfər çiçəklədi bağrının dağı, yadda boz illərin çiskin sazağı, payız çöhrəsində yazdı 44 gün. Yuxarıdakı hər misranı ilhamla qələmə almışdır Tapdıq Əlibəyli. Uğurlu misralardır. Səbəbi dilindəki obrazlılıq, sadəlik və təbiilikdir. Dünya onsuz da lap əvvəldən hiyləgər dünyadır, gidi dünyadır. Pozuldu dünyanın ahəngi də, rəngi də, ağlımıza gəlməyənlər başımıza gəldi də, qarışıq işlər, dolaşıq siyasətlər baş alıb gedir. Belə bir vaxtda müdrik və qətiyyətli, uzaq görən dövlət rəhbərimizin əvəz olunmaz rolunu səmimi misralarla oxucuya çatdırır Tapdıq Əlibəyli. Xilaskar ordunun çarpan ürəyi, millətin, dövlətin məsləş diləyi, zəfərə aparır qətiyyət səyi, İlham Heydəroğlu, şanlı sərkərdə. Baş verənlərə, erməni faşistlərinin törətdikləri vəhşiliklərə, faciələrə şair kimi biganə qalmır. Yaralı qəlbinin harayı hər misrada eşidilir. Ana torpaq tikə para, neçə tali olub qara, könlüm məni çəkib dara, azad vətən yanıqsı ilə. Tapdalandı düzüm, qayam, uzadılmış oyunduyam, mübarizə yolunduyam,
azad vətən yanğısıyla. Tapdıq Əlibəylin müharibə və siyasi mövzularda yazdığı şeirlərində gənclərimizin zaman, tarix qarşısındakı məsuliyyət hissini rəngarəng bədii vasitələrlə ifadə edir. Aşağıdakı kövrək misralar vətəndaşlıq ağrısından yaranan misralardır. Titrətdi qəlbimi cəsur komandir, tapdaq altındasa vətən torpağı, kəfəndir əynimə geydiyim mundir, səcdəm qibləgahım zəfər bayrağı. Azərbaycan əskərinin mətanəti, sədaqəti, düşmənə nifrəti onun şeirlərinin əsas mövzusudur. Hər misrada şair ürəyinin döyüntüsü hiss olunur. Qarabağ bağrında barıt nəfəsi, yarımçıq arzular səngərindədir. Hələ ki sussa da tankların səsi, vətənin nicatı əsgərindədir. Xalqımızın çəkdiyi ağrı acılar, torpaq əsrəti, baş verən haqsızlıqlara dözməyən şair ürəyi üsyan edir, qələminin gücü ilə ürəyini boşaldır. Çadırda dünyaya gələnlər də var, hələ ki öyrənir körpə sirrini. Qorxuram, böyüyüb yurd yeri sanar, dünyaya gəldiyi çadır yerini. Azadlıq eşqi ilə coşur həvəsi, bülbül nalə çəkir bağlı qəfəsdə, çadır şəhərciklər qəm düşərgəsi, köçənlər çəkərlər ah son nəfəsdə. Tapdıq Əlibəyli yaradıcılığı təmizliyə, duruluğa xidmət edir. Çünki şairin ruhu da diri və durudur. Dünya dəyərlərinin gözdən düşməsi, haqqın, ədalətin boğulmasını görən şairin ruhu sızlayır, qəriblik çəkir. Bürüdü dünyanı kədər nəğməsi, artdı qəlb evimin qəmə həvəsi, haqqın, ədalətin gəlmirsə səsi, qəriblik çəkəcək ruhum hələ də. Dünyam sığmayanda gidi dünyaya, ucalmaq istədim günəşə, aya, tutsam da üzümü ulu tanrıya, qəriblik çəkəcək ruhum hələ də. Dünyaya sığmayan şairin nicat kimi göylərə pıçıldadığı son dualarıdır bu misralar. Şairin payız çöhrəsində yazdı 44 gün kitabında toplanan şeirlərində doğma vətənə, ana torpağa, evlad məhəbbətindən yoğrulan misralar üstünlük təşkil edir. Həmin misralar insanları qoçaq, vətənpərvər, cəsarətli və qorxmaz olmağa səsləyir. Yoğrulub bayrağım şəhid qanından, şəhiddiş sorağım gəlir sanımdan, ana vətən deyib keçdi canından, məqamım mübarək, Mahir Səfərov. Şəhid qanı ilə suvarılan torpaqlarımız müqəddəsdir. Aşağıdakı misralar şairin ürək çırpıntılarıdır. Bu sətirlərdə sevinc də var, kədər də, sevgi də var, nifrət də. Şəhid zirvəsinə aparan yollar, torpağın qüdrəti, elin qeyrəti, vətənə can qurban verən oğullar, qanı ilə göyərdib yurd məhəbbəti. Tapdıq Əlibəylinin şeir dili səlis və rəvandır. Bu şeirləri oxuduqca təmizlənirsən, rahat olursan. Lirizm, emosionallıq, yığcamlıq bu şeirlərin qayəsidir. Haqq yolu Şuşaya varız, haqq yolu Şuşaya sarıdı. Gözümün kökü ki saraldı, yaramı bu yollar sarıdı. Şuşaya yol gedir, yol gedir. Torpaq uğrunda amansız mübarizədən, ordumuzun hər şeyə qadir qüdrətindən yazsa da şairin sülh arzusu şeirlərindən qırmızı xətt kimi keçir. Gəncliyə, onun işıqlı gələcəyinə olan inamı və sevgisi hər sözdə, hər misrada aydınlığı ilə nəzərə çarpır.
Ordumun müzəffər haq səsi gəlir. Qələbə qoxulu nəfəsi gəlir. Allahın da xoşu, həvəsi gəlir. İrəli marşından Azərbaycanın. Gəncliyə axsaqqal öydü kimi səslənir hər misrası. Dünənimizi unutmağa haqqınız yoxdur. Şıxlı sabaha aparan yolu görməli, qədrini bilməlisiniz. Bulanıq suların durulması, mənəviyyatımızın yenidən qurulmasını arzulayır Tapdıq Əlibəyli. Çıxış yolunun xalqın birliyində olduğunu vurğulayır. Üç rəngli bayrağım, hürriyyət sorağım, istiqlal yolunda əqidə çırağım. Ay ulduz şöləsi, aydınlıq haq səsi, işığın gür olsun, ey otlar ölkəsi. Kitabı oxudum. Bir daha əmin oldum ki, şairlik ən çətin sənətdir, həm də şərəfli. Şair bunu çox gözəl anlayır. Bu yükü çiyinlərinə almaqdan qorxmur. Mən də Tapdıq Əlibəylinin bu yükü şərəflə daşıyacağına inanıram. Kitabı oxudum. Yəqin etdim ki, şair nədən yazırsa yazsın, onun qəhrəmanı insandır. Vətənini, dövlətini, torpağını, tarixini, bu gününü sevən və gələcəyinə inanan insan. Bir də hiss etdim ki, Tapdıq Əlibəyli nədən yazdığını da gözəl bilir, necə yazdığını da. Kitabı oxudum. Tapdıq Əlibəyli ilə həm söhbət olduq, dərdləşdik. Fikirlərimiz oxşar da oldu, fərqli də. Sevincimiz, kədərimiz birdirsə, yolumuz da, yönümüz də birdir. Bu yolun sonu işıqdır. Bu yol vətənin azadlığından, dövlətimizin müstəqilliyindən, xalqın birliyindən keçir. Yolun da, yönün də mübarək olsun, əziz qardaşım.